Yevlax rayon Qaraməmmədli kəndində fərdi yaşayış evi yanıb. Kənd sakini Rasim Baxşəliyeva məxsus olan iki mərtəbəli, ümumi sahəsi 211 kvadrat metr olan ev tamamilə yanaraq yararsız vəziyyətə düşüb. Ev sahibi yanğının hansı səbəbdən baş verdiyinin məlum olmadığını deyir. Gece saat 4'e 15 dakika işlemiş radelerde, yoldaşım çıxdı ki, ev bu istiqamətdən yanır. Mesela çığırday ev yandı, ev yandı. Həmin ərəfədə pajarın fevqalı hallar yerişin dəng elədik, gəldilər. Hadisəni gəldilər, nədən olub dedim, vallahi bilmirəm. Yəni qazdan döyür, işıqdan döyür, nədəndir bilmirəm. Yəni çıxmışlar ki, yanıb. Onlar da heç nə, yanığını söndürdü. Axtı yazdılar, getdilər. Sakinlərin dediyinə görə gecə saatlarında baş verən yanğın evin birinci mərtəbəsindən başlayıb. Ev və içərisindəki bütün əşyalar tamamilə yanıb. Xoşbəxtlikdən hadisədən xəbər tutduqları üçün evdən çıxan sakinlər arasında xəsarət alan olmayıb. Mən alovun səsinə qalxdım. Çıxdım, birinci mən çıxdım ki, ortadan. Tam bu ortadan ev alışıbdır. Təmiz götürübür. Elancan içərdən özümüzü çıxartdıq. Vəssal. Heç nə, heç nə. Bir dənə, bir tutağa çıxarda bilmədik. Yanğın haradan başlayır? İkinci mərtəbədən, birinci mərtəbədən? Birinci mərtəbədən. Altdan pləkənlən. Bir de buradan. Bax, burada pləkən var idi. Pləkənlən bu orta alışdı, bütöv. Bütöv alışdı, yandı, getdi. Yanğının hansı səbəbdən baş verməsi ilə bağlı araşdırmalar davam etdirilir.